Daxili İşlər Nazirliyi aşağıda göstərilən polis orqanlarında vakant yol patrol xidməti inspektoru vəzifələrində xidmətə qəbul əlaqədar müsabiqə elan edir. Lentaz Nazirliyin mətbuat xidmətinə istinadən xəbər verir ki, boş iş yerləri Baş Dövlət Yol Polis İdarəsində, Bakı Şəhəri Dövlət Yol Polis İdarəsində və Nərmanov rayon polis idarələrində Hacı Qabul, Kürdəmir, Samux, Yevlax, Cəllabad, Laçın, Xızı, Şəki şəhər rayon polis şöbələrindədir. 37 vakant vəzifənin kompleksləşdirilməsi məqsədi ilə keçiriləcək müsabiqədə avtomobil nəqliyyatına aid orta ixtisas və ya ali təhsilli, habelə tam orta təhsilli, kompüterlə işləmək bacarığı, sürücülük vəsiqəsi olan, 3 illik sürücülük təcrübəsinə malik, yaşı 21-dən aşağı, 26-dan yuxarı olmayan, boyu 180 sm və daha yüksək idman cüssəli, həqiqi hərbi xidmət müddətini tam başa vurmuş, özü və yaxın qohumları məhkum olunmamış, Bakı şəhəri və yuxarıda göstərilən rayonlarda qeydiyyatda olan və Azərbaycan Respublikası daxili işlər orqanlarında xidmət keçmə haqqında əsasnamədə müəyyən olmuş digər şərtlərə cavab verən Azərbaycan Respublikasının kişi vətəndaşları iştirak edə bilərlər. Müsabiqə iştirakçılarının sağlamlıq vəziyyəti, biliyi, fiziki hazırlıq səviyyəsi, yol hərəkəti qaydaları üzrə nəzəri bilikləri və sürücülük vərdişləri müəyyən olunmuş qaydada yoxlanılacaq, xarici dillərdən birini sərbəst bilən və dövlət ali təhsil müəssisələrini bitirmiş namizədlərə üstünlük veriləcəkdir. Müsabiqədə iştirak etmək istəyən şəxslər 2018-ci ilin yanvar ayının 8-dən fevral ayının 5-ədək hər gün saat 10:00-dan 17:00-ədək Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsinə sənədlərini təqdim etməlidirlər.